Məşdağa Əmlak TV izləyiciləri, Azad sizin üçün bir dənə evlər tapıb. Və Azad mənim ortağımdır, buradadır bu dəqiqə. Deyir mənə ki, YouTube kanalını bunlara çəkək atayıq, yoxsa ki, deyir bizim müştərilər bizdən inciyər. Burada deməli əziz izləyicilərimiz, 6-7 də evimiz var. 73 minə var, 72 minə var, 71 minə var. Hamısında endirimlər var. Bax sağ tərəfdə yerləşən evimiz 3 sota yaxındır. 2 sot yarımdan çoxdur. Bu evdə tamamlama işləri qalıb evin içində. Yəni tam təhvil veriləcək sizə, tam təmirli təhvil veriləcək. Bir də evin yanında yerə baxın. Hamısı da paket kupçadır əziz izləyicilərimiz. Evimizin evində kupçası var, torpağın da kupçası var. Bir dənə bunu çəkək. Tam təmizlənəcək həyəti, evin içində aboyu qalıb. Aboyunu da vurub, qapılarını da qoyub verəcək sizə bu evi. 73 min start qiyməti. Bir də üzbəüzü çəkək. Bu evimiz 71 mindir. 71-ə, 72-yə, yəni bu qiymətdir bunlarda, əziz izləyicilər. Çəkmə onu da qardaşım. Gəl bura bir dənə. Azad, gəl bura qardaş. Gəl buraya. Bir dənə o birisi evləri də göstərək. Videomuz sonra çox uzun olur. Bax sol tərəfdəkini çək yenə. 70 min. 3 otaqlı Maşdağa Zabrat yolunda. Notariusun arxasında. Əsas yoldan 500 metr məsafədədir. Yolu da düppədüz yoldur əziz izləyicilərimiz. Quruntavoy zat da orada yəni. Notariusun arxasında. Bunu da çəkdim 70 minə. Bir dənə gedək o birisini çəkək Azad. Evin içini tanış edəcək içinə. Bax bu evdə evlərin içi demək olar hamısı eynidir. Sadəcə torpaq fərqləri var. Ona görə qiymətlər dəyişir. Çəkmə onu da Azad. Bu da 2 sot yarımın içindədir, əziz izləyicilərimiz. Paket kupçalı, Maşdağa Zabrat yolu. Yerdən 8-9 daş kürsülü. Evimizin sol tərəfindən arxasına keçidi. Bu evlərimiz kəmərlə, bünövrə ilə necə lazımdır inşa olunan evlərdir. Həqiqətən əsl dosta, qardaşa qismət olası evdir. Əgər hansısa evdə təmir işi qalıbsa, onu da tam təhvil təmir edib verəcək sizə. Bax sol tərəfdə yerləşir bizim mətbəximiz. Sağ tərəfdə yerləşir bizim qonaq otağımız. Həqiqətən evlərə də baxırsa adamın ürəyi açılır. Keyfiyyətli evlərdir, həqiqətən keyfiyyətlidir. Burada bir yataq otağımızı, digər yataq otağımızı da göstərək. Hamam otağımızı da göstərək. İsti döşəmə ilə. 71 min. Tələsin, əziz izləyicilərimiz, qalmayacaq ya bu evlər. Bu evləri almağa tələsin. Dosta qardaşa qismət olası evlərdir. Maşdağa Zabrat yolu, notariusun arxasında, əsas yoldan 500 metr məsafədə düppədüzdə yoldur, əziz izləyicilər. Paket kupçalı. Əlinizdə pulunuz azsa 3 otaqlı ev axtarırsınızsa, gəlin bu evlərdən alın. Bu bir həftə, 10 gün içində bu evlərin hamısı satılacaq. Çünki qiymət çox münasibdir axı. Bir dənə səhifəmizi takip atın, videonu bəyənin, rəy bölməsində də öz rəylərinizi yazarsınız. Bu günə bu qədər. Çox sağ olun, minnətdarım.